Eşitmə və nitq mədəniyyəti, daha doğrusu nitq məhdudiyyəti olan şəxslər üçün Azərbaycanda ilk dəfə onlayn surdo tərcümə xidməti istifadəyə verilib. Səsiniz Olaq layihəsi vətəndaşlarla dövlət və özəl qurumlar arasında operativ onlayn ünsiyyətin qurulmasına imkan yaradır. Video zəng və yazılı mesajlar üzərindən fəaliyyət göstərən bu platforma vasitəsilə işarət dilini bilməyən tərəflərlə effektiv kommunikasiya təmin olunur. Səsiniz Olaq Surda tərcümə xidməti Ümumi Dünya Səhiyyə Təşkilatı tərəfindən ən yaxşı təcrübə kimi tanınıb. Beləliklə, Avropa üzrə əlilliyi olan şəxslərin sosial inteqrasiyası, müəssərliyi ilə bağlı əks olunan sənəddə bu xidmət haqqında məlumatlar qeyd olunub. Sözə gedən sənəddə Səsiniz Olaq Surda tərcümə xidməti haqqında müraciət qaydaları, iş prinsipləri, müraciət mexanizmi, forması, onlayn xidmətin olması və əlilliyi olan şəxslərin, yəni eşitmə məhdudiyyətli şəxslərin əl çatanlığı barədə geniş məlumat yayılıb.